dünya mədəniyyətinə çox böyük tövbələr vermiş Azərbaycan xalqının ən möhtəşəm tarixi abidəsi kitabı Dədə Qorqud dastanıdır. 7-ci əsrdən üzübəri ozanların gəzib yaydığı kitabı Dədə Qorqud boyları bu ərazidə türk dilində danışan Azərbaycan xalqının yaşadığını sübut edən əhəmiyyətli bir mənbədir. Dastanda cərayan edən real tarixi hadisələr Azərbaycanda baş verib. Hələ 6-cı əsrin sonu, 7-ci əsrin əvvəllərində Ağqoyunlu tayfaları Dərbənddən Zəncana qədər olan geniş bir ərazidə, Böyük Qafqazın ətəklərində, Qarabağda, Naxçıvanda, Göyçə göl ətrafında yaşayıblar ki, Ağqoyunlular paytaxtı Diyarbakır olan Oğuz dövlətini yaradırlar. Dastanın boylarında təsvir olunan həyat və məişət şəraiti Oğuzların oturaq həyat sürdüyünü təsdiq edir. Oğuzların əsas məşğuliyyəti taxıl əkib becərmək olsa da, bundan əlavə malqara saxlayıblar. Bu səbkidə Oğuzlar silah alətlərinin istehsalatında da irəlidə idilər. Oğuzlar uşaq vaxtından hərbi ilə məşğul olublar. Bu igidlər üçün hərbi iş daimi məşğuliyyət sayılırdı. Oğuz övladı kiçik yaşlarından döyüş qaydalarını bilməli, qılınc, nizə, çomaqla davranmağı bacarmalı idi. Böyüyən Oğuzlu igidlik göstərməli, ad qazanmalı idi. Tayfanın hər bir üzvü döyüşçü sayılırdı. Döyüş başladığı zaman bütün tayfalar yığılar və birlikdə düşmənə qarşı mübarizə aparardı. Bu proses düşmən məğlub olana qədər davam edər və müharibənin xəzinəsi tayfalar arasında paylanardı. Oğuz kişiləri kimi qadınlar da hərbi işlə məşğul idilər. Onlar da Oğuz dövləti uğrunda müharibələrdə iştirak edərdilər. Dastanda vətənpərvərlik, vətənə, anaya sevgi tam təsvir edilib. Bu hala bir çox boylarda rastlanılsa da Salur Qazanın evinin yağmalanması boyunda Burla Xatunun öz şərəfi üçün oğluna kimliyi düşmənlər tərəfindən bilinməsin deyə ətindən yeməsini bildirir. Dastanda Oğuzların 10-cu əsrdən pul və maliyyə sisteminə sahib olduqları bildirilməkdədir. Əsərdə yöntəmi göstərilən vergi və ya gəlirlərə rast gəlinir ki, vergi natura və pul formasında alınır. Hətta əsərdə digər sahələrdə ticarət əlaqələrindən bəhs edilir. Dastanda Oğuzların İslamdan əvvəl də tək tanrıya inandıqları bəllidir. Ərəblərin işğalı ilə İslam bütün Oğuz kültürünə yayılır. Dastanda Dədə Qorqudun 632-ci ildə Ərəbistanda xəlifə Əbu Bəkir ilə görüşməsi, beləliklə Dədə Qorqudun o tarixdə yaşaması təsbit olunur. Dastanın əsl nüsxəsi bizə gəlib çatmasa da, hazırda eposun iki əlyazma nüsxəsi məlumdur. Hər iki əlyazma 15-ci əsrdə əvvəlki əlyazmalardan köçürülüb. Bu əlyazma nüsxələrindən daha mükəmməli bir müqəddimə 12 boydan ibarət olmaqla Almaniyanın Dresden, digəri isə bir müqəddimə və 6 boydan ibarət olmaqla Vatikan Müzeyində saxlanılır. Kitab-ı Dədə Qorqud abidəsi ana dilimizdə yazıya alınmış ilk qədim və möhtəşəm sənət əsəridir. Dastan Alman alimi Friedrich von Ditz'in 1815-ci ildə verdiyi ilk məlumatdan sonra elm aləmində məşhurlaşmağa başlayıb. Belə ki, o 1815-ci ildə Basat'ın Təpəgözü öldürməsi boyunu Alman dilinə tərcümə etmişdir. Azərbaycanda isə eposu ilk dəfə 1939-cu ildə görkəmli ədəbiyyət şünas Həmid Araslı çapa hazırlayıb. Şəxsiyyətdə pərəstişin ifşasından sonra abidə Azərbaycanda geniş şəkildə öyrənilib. Onun əsasında film çəkilib. Filmin ssenari müəllifi Azərbaycan xalq yazıcısı Anardır.
1997-ci il 20 aprel tarixində Azərbaycan Prezidenti Heydər Əliyevin fərmanı əsasında Kitab-ı Dədə Qorqudun 1300 illiyi geniş şəkildə qeyd edilib. Respublikamızda və bir sıra xarici ölkələrdə elmi konfranslar təşkil edilib. 1998-ci il UNESCO-da Beynəlxalq Simpoziumun təşkili Eposun dünya miqyasında təbliği içinə ciddi töhfə verib. Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin Azərbaycan dilində Latin qrafikası ilə kütləvi nəşrlərin həyata keçirilməsi haqqında 2004-cü il 12 yanvar tarixli sərəncamı ilə Dastan yenidən kütləvi şəkildə nəşr olunub.